Eşidə bilərkən kar olanlara, danışa bilirkən lal olanlara, gözləri görürkən kör olanlara, haqqı damanlara yazığım gəlir. Məddahlıqla ömür keçirənlərə, yaltaqları başa keçirənlərə, öz xalqının qanını içənlərə, mərdə gülənlərə yazığım gəlir. Əlsizin halına yanmayanlara, vətəni namusu sanmayanlara, həyatın mənasını qanmayanlara, sərvət yığanlara yazığım gəlir. Əli əyrilərə, rüşvət xorlara, yerli pərəstlərə, qohumbazlara, ağa, əğyar ilə yar olanlara, əhdidananlara yazığım gəlir. Eşidə bilərkən kar olanlara, danışa bilirkən lal olanlara, gözləri görürkən kör olanlara, haqqı dananlara yazığım gəlir, haqqı dananlara yazığım gəlir.